Seçkidə seçici daha nə qədər çox vətəndaş müşahidəçiləri iştirak edirsə, bu paralel olaraq seçkiyə inamın artırılmasına xidmət edir. Seçim müşahidəçiliyinin tarixinə baxdıqda ilk seçki müşahidə təcrübəsi 1857-ci ildə baş tutub. O həmin dövrdə deməli Rumıniya ərazisinə, çünki mübahisəli ərazi idi və onda qərara gəldilər ki, beynəlxalq ictimaiyyət İngiltərə, Fransa, Almaniya, Türkiyə və Rusiyadan ibarət komissiya bu seçkiləri qiymətləndirsin, dəyərləndirsin və bu prosesi həmin Rumıniya ərazisində, yəni Rumıniya Moldova ərazisində mübahisəli ərazidə seçki prosesini qiymətləndirsin. Bundan sonra seçki müşahidəçiliyi ilə bağlı artıq biz İkinci Dünya müharibəsindən sonra artıq 1975-ci ildə fokuslanma olur. Yəni artıq beynəlxalq təsisatlar, beynəlxalq təşkilatlar peşəkar seçki müşahidəçiliyinə formatına fokuslanırlar. Nədir seçki müşahidəçiliyi? Nədən yarandı zərurət olaraq? Əvvəl təxminən yəni seçkilər var idi. Seçkilərdə nə var? Seçki dedikdə nə olur burada? Seçkidə siyasi qruplar, mübarizə aparan, seçki yarışında mübarizə aparan müxtəlif qruplar olur. Qruplar, partiyalar, namizədlər. Digər tərəfdə də seçki komissiyası fəaliyyət göstərən, seçkinin təşkilatçısı kimi. Bunun hər ikisinin fəaliyyətinə qiymət verən, bir növ nəzarət edən ehtiyacdan yaranan üçüncü tərəf kimi seçki müşahidəçiliyi ortaya çıxdı. Beynəlxalq müşahidəçiliklə yerli müşahidəçilik tarixdə yəni paralel olaraq inkişaf elədi. Daha çox amma bu 90-cı illərin sonlarından, əvvəllərindən başlayaraq bizim regionda Şərqi Avropa və postsovet ölkələrində xüsusilə populyar oldu. Ümumiyyətlə seçki müşahidəçiliyi hansı ölkələrdə olur? Yəni biz istər demokratik ölkələrdə, istər qeyri-demokratik ölkələrdə seçki müşahidəçi, vətəndaş müşahidəçiliyinə rast gəlmirik. Çünki demokratik ölkələrdə artıq onlar demokratiyanın müəyyən mərhələsinə çatıblar. Onlarda artıq yəni müəyyən konfliktlər mi deyək, düzəlişlərə ehtiyac yoxdur, prosesin özü ilə bağlı. Qeyri-demokratik ölkələrdəki aydındır ki, bunlarda hansısa müdaxilələr olur. Onlar ya beynəlxalq müşahidəçilərin ölkəyə gəlməsi ilə razı olmurlar və yaxud yerli müşahidəçilər müxtəlif qanunvericilikdə və yaxud fiziki olaraq müdaxilə edirlər ki, olmasınlar. Ən populyar dediyim kimi demokratikləşmə səviyyəsi, demokratik keçid ölkələrində vətəndaş müşahidəçiliyi çox məşhurdur. Xüsusilə Şərqi Avropa və postsovet məkanında. Demokratik keçid olan ölkələrdə niyə görə xüsusilə vacibdir? Çünki bunlar demək seçki prosesi elədir ki, bir uzun, yəni bir günlük hadisə deyil, bir prosesdir. Seçki prosesi haqqında da qısa bir məlumat verim. Müəyyən ölkələrdə seçki prosesi özü 2 və 3 aya qədər davam edir. Biz burada ayırırıq. Seçki prosesi ayrıdır, səsvermə prosesi ayrıdır. Seçki prosesi başlayır seçki komissiyalarının formalaşması, namizədlərin qeydiyyat prosesi əhatə edir, seçki qabağı təşviqat dövrü, 3-cü mərhələ, seçki günü səsvermə və səslərin sayılması və sonda seçki şikayətlərinin baxılması prosesini əhatə edən böyük bir mərhələdir. Və müşahidəçilikdə paralel olaraq əslində bütün bu dövrləri izlənməsini həyata keçirilməsidir. Yəni izlənmə bütün bu dövrlərə baş tutmalıdır. Səsvermə prosesi də bizim ölkədə tutaq ki, 1 gündür, amma bəzi ölkələrdə, məsələn Belarusiyada 5 gün çəkir. Məsələn Norveç, Skandinaviya ölkələrində 1 ay insanlar gedib səs verə bilərlər. Dediyim kimi səsvermə hələ seçki prosesi deyil də, seçki prosesi 2-3 aylıq prosesi əhatə edir. Müşahidəçilik ona görə yarandı ki, ona görə vacib oldu ki, demokratik tranzit keçən ölkələrdə seçkinin təkmilləşdirilməsinə, qanunvericiliyin təkmilləşdirilməsinə, keyfiyyətin artırılmasına ehtiyac duyuldu. Bu seçki müşahidəçiliyi olan ölkələrdə, yəni tutaq ki, seçkidə seçici daha nə qədər çox vətəndaş müşahidəçiləri iştirak edirsə, bu paralel olaraq seçkiyə inamın artırılmasına xidmət edir. Yəni o ölkələrdəki müşahidəçilər daha çox olur. Bu seçkiyə olan inamı
artırılmasına təsir göstərir. Çünki üçüncü tərəf var. İştirakçılardan, bir də seçkinin təşkilatçılarından kənar üçüncü tərəflər var və onlar rəyin verirlər. Eyni zamanda ehtiyac ondan yaranır ki, tam formalaşmamış demokratiya tam formalaşmamış ölkələrdə bu keyfiyyətin artırılmasına xüsusi ehtiyac var. Bundan başqa seçki müşahidəçiləri, tutaq ki, yerli müşahidəçilərin olduğu yerlərdə seçki iştirakçıların mülki və siyasi hüquqlarının qorunmasına kömək edir bu proses. Eyni zamanda bundan başqa seçkidə baş verəcək hansısa pozuntuların qarşısını alır və yaxud onları ortaya çıxardır. Yəni seçki müşahidəçili olan seçki məntəqələrində ola bilsin ki, artıq üçüncü tərəf müəyyən pozuntuları, o seçki iştirakçıları görmədiyi tərəfləri üçüncü tərəf kimi onlar görə bilirlər. Və eyni zamanda məsələn başqa bir tərəfi, müsbət tərəfi odur ki, vətəndaş müşahidəçiləri olan seçki prosesində, iştirak edən seçki proseslərində əgər tutaq ki, seçki müşahidəçiləri müsbət rəy verdikdə seçkinin nəticəsində qazanan hökumətin legitimliyinin artırmağına xidmət edir. Ümumiyyətlə müşahidəçilər nəyə görə biz bunun fəlsəfəsi nədən ibarət idi? Konflikt olur. Müəyyən keçid ölkələrində, demokratik keçid yaşayan ölkələrdə siyasi qruplar arasında qütbləşmiş siyasi qruplar arasında çox ciddi bir konflikt olur. Bu bəzi deməli ölkələrdə bu münaqişəyə də gətirib çıxarda bilər. Amma müşahidəçilər olanda, yəni vətəndaş müşahidəçiləri və yaxud bir tərəf müstəqil müşahidəçilərin olduğu seçki prosesi olanda, bu bir növ siyasi qruplar arasında milli barışığın əldə olunmasına fayda göstərir, kömək göstərir ki, ən azı bu yarışan qruplar bir-birinin arasında konfliktə getmirlər. Çünki üçüncü tərəf bir növ ədalətli şəkildə sonda başa düşürlər ki, prosesi qiymətləndirəcək və əgər o seçkidə saxtakarlıq olubsa, mütləq vətəndaş müşahidəçiləri buna öz qiymətini verəcəklər. Yəni ümumilikdə vətəndaş müşahidəçiliyi bir növ demokratik prosesdə, seçki prosesində, demokratik prosesində o milli barışığın sağlanmasına, seçkiyə inamın saxlanılmasında və stabilliyin qorunmasında ciddi rol oynayır. Məsələn, o ölkələrdə ki, vətəndaş müşahidəçiliyi ümumiyyətlə yerli və beynəlxalq müşahidəçilik prosesinə nəzarət edir. O seçkilərin nəticələrində bir növ bir stabillik görə bilirik ki, prosesdə hər hansı bir toqquşma və qruplar arasında münaqişə baş tutmadı. Demokratik tranzit, keçid dövrünü yaşayan ölkələrdə vətəndaş müşahidəçiliyi aktiv olur və onun bir neçə növləri olur. Yəni yerli müşahidəçiliyin daha doğrusu bir neçə növləri olur. Bunlar tutaq ki, vətəndaş cəmiyyəti təşkilatları, QHT-lərin apardığı, qeyri-hökumət təşkilatlarının apardığı bir müşahidə missiyaları olur. Siyasi partiyaların, qrupların, blokların apardığı bir müşahidəçilər qrupu olur. Bitərəf namizədlərin müşahidəçiləri ola bilər, vətəndaş təşəbbüs qruplarının müşahidəçiləri ola bilər. Eyni zamanda müstəqil vətəndaşların, yəni vətəndaş müşahidəçisi kimi qeydiyyatdan keçib seçki prosesini bütün dövrlərini müşahidə apara bilərlər. Vətəndaş müşahidəçiləri necə olmalıdırlar? Vətəndaş müşahidəçiləri ilk növbədə, yəni obyektiv və qərəzsizliyi qorumağı bacarmalıdırlar. Çünki onlar üçün seçkinin nəticələri kimin qalib gəlməyi önəmli deyil. Seçki prosesinin özünün şəffaf, azad və ədalətli keçirilməsi önəmlidir. Proses şəffaf, ədalətli şəkildə keçərsə, onsuz xalqın iradəsi, onsuz seçicinin iradəsini əks etdirən namizəd qalib gələcəkdir. Ona görə də vətəndaş müşahidəçiləri daha çox seçki prosesinə fokuslanırlar. Azərbaycanda seçki müşahidəçiliyi aparan bir neçə təşkilatlar var. Onlar yerli deməli seçkilərdə seçki prosesini əvvəldən sona qədər müşahidəsini həyata keçirdirlər.
Seçkilərin monitorinqi Demokratiyanın Tərdisi Mərkəzidə 2001-ci ildən ölkədə baş tutan bütün seçkiləri, 15-dən çox seçkini, referendum, prezident, parlament və bələdiyyə seçkilərini izləyib. Eyni zamanda 14 mindən çox vətəndaşa 600-ə yaxın təlim keçib və onların deməli seçki günü təlimləndirilməsi və akkreditasiya prosesinə hüquqi və texniki yardım göstərilib. Müasir dövrdə əslində imkanlar, əgər bir vətəndaş tutaq ki, seçki prosesi ilə maraqlıdırsa, əslində hər bir vətəndaş üçün maraqlı olmalıdır bu məsələ. Çoxlu imkanları var. Bunlardan biri yəni onlayn müşahidədir. 5600 ölkədə seçki məntəqəsi var və onun 1000-də imkan var ki, vətəndaşlar indi çox sadə bir şəkildə telefonu əlinə götürürsən və seçki günü məntəqənin açılışından tutmuş səsvermə prosesi və səslərin sayılma prosesini izləyə bilərsən. Hər bir vətəndaş bunu edə bilər. Bilirsiniz, bu məsələdə vətəndaşlar bir şey nəzərə almalıdırlar. Təkcə səs vermək önəmli deyil. Səsini qorumaq lazımdır. Hər bir vətəndaş düşünməlidir ki, öz səsini necə qoruya bilər. Bu barədə düşünməlidir və mümkün qədər bütün seçkilərdə məntəqəyə gedib müşahidəçi kimi, vətəndaş müşahidəçisi kimi qeydiyyatdan keçib bütün prosesə izləməlidir, öz töhfəsini verməlidir. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.